şəhidlərimizə rəhmət eləsin. Allah məqamlarını ucaylasın, yerlərini cənnət eləsin, ruhlarını şad eləsin. Bir gün qış fəsli təhvil verilir, yaz fəsli girir. Yaz fəsli də bizim Azərbaycanın milli bayramı olaraq Noruz bayramı adlanır. Noruz bayramımız mübarək olsun, yiğidlər. Allah ruhunuzu şad eləsin. Valideynlərinizə bol-bol səbir versin. Sizin hesabınıza bir gün biz azad, firavan yaşayırıq. Allah sizin kimi oğulları, yerdə qalan oğulları qorusun, ordumuzu qorusun. Bundan sonra pis günlə bizim xalqımızı, millətimizi imtihana çəkməsin. Uğursuz bol olsun şəhid anaları, canınız sağlam olsun. Allah ruh yüksəkliyi versin, yerdə qalanları qorusun. Bayramınız mübarək, şəhidlərim. Bayramınız mübarək, şəhid anaları, şəhid ataları. Allah sizlərə bol-bol səbir versin. Bugün 20 mart. Novruz bayramıdır. Bu münasibətlə cəmi şəhidlərin bayramı mübarək olsun. Yerləri cənnət olsun, ruhları şad olsun. Allah cəmi şəhid valideynlərinə səbir versin, biz də onların içində. Nə deyək? Allah Gülbəniz bacımıza səbir versin, dözüm versin. Yaşasın Yusuf balamızın da ruhun yaşasın. Bugün martın 20-si bayram. Gəlmişik evlatlarımızın həmi bayramını təbrik eləməyə, həmi qalanların təbrik eləməyə. Bütün şəhidlərin bayramı mübarək olsun. Qalanlara Allah sağlam versin, qalanların da bayramı mübarək olsun. Allah analara ömür versin, sağlam versin, həmişə yığışaq yad eləyək. Mən şəhid analarına bu ilki bayramda uğur arzulayıram. Bu illəri bayramlarımız uğurlu gəlsin, ailələrinlə birlikdə. Analar hər zaman bundan sonra üzləri gülsün. Noruz bayramı bizlər üçün əziz bir bayram idi. İndi bundan sonra nə bilim valla, biz analar üçün qəlbi sınıq bir bayram keçirdirik. Bundan sonra uğurlu olsun. Azərbaycan xalqının tarixində əlamətli hadisələr çox olub. Bayramlar da çox olub. O qara günləri də çox olub. Allah o qara günləri bir daha bizə göstərməsin. Ən mühüm əlamətli hadisələrdən də biri Azərbaycan xalqının Noruz bayramı qeyd olunmasıdır. Noruz bayramı türk xalqlarının ümumi bayramıdır və onları birləşdirir. Biz 3 ildir ki Noruz bayramının alınacaq üzü qamətimiz düz qeyd edirik. Bunun da əsas birinci səbəbi bizim Ali Başkomandanın bir sərkərdə kimi Azərbaycan xalqının öz arxasınca aparması və bizim oğullarımızın vətən deyib, vətəni azad eləmək deyərək yağı düşməni öz vətənimizin qovması nəticəsində oldu. İndi biz bugün Şəhidlər Xiyabanı deyirik. Şəhidlər Xiyabanında ana heykəli var. Ana Azərbaycan xalqının analarının bir rəmzi olaraq bura qoyulub. Biz gəlmişik ana heykəlin qarşısında baş əyərək, bütün şəhid anaların qarşısında elə bir baş əyirik. Allah Azərbaycan xalqına xoş günlər qismət eləsin. Azərbaycan xalqını şəhid valideynləri adından təbrik edirəm Noruz bayramını. Neçə-neçə belə Noruz bayramları açıqsınlar. Allah onlara xoş günlər qismət eləsin. Qalan evladlarından, nəvələrindən, nəsələrindən xeyir görsünlər. Onların həmişə xeyir işlərində. Allah bizi təkcə bu şəhid xiyabanlarında yox, toyda, büsatda da bir-birinizə calaşdırsın, bir-birimizi görüşdürsün. Bir daha təbrik edirəm. Allah ömrünüzü uzun eləsin, canınızı sağ eləsin. Sağ olun.